Xoş gördük izleyiciler, 24 dəqiqəli proqramımızda yenə də sizinlik. Şuşanın işğalından bugün 28 il ötür. Və Qarabağı, Dağlıq Qarabağımızı itirməyimizdən də təxminən elə o qədər. Eyni zamanda Aran Qarabağı. Amma bugün biz Qarabağ dərdimizdən danışacağıq. Təbii ki, bütünlükdə bu problemin kökləri haqqında danışacağıq. Və qonağımız Ümid Partiyasının sədri İqbal Ağazadədir. İqbal bəy, xoş gördük. Xoş. Yəni, başımız sağ olsun əslində. Şuşa, bir dəfə siz müsahibələrin birində demişdiniz ki, mənim üçün Şuşasız Azərbaycan yoxdur. Görüşürüz, Şuşa getməyə bilərdimi? Əvvəla onu qeyd edeyim ki, işğaldan 28 il qeyd etdiniz. Bu il həm də Şuşanın 270 illik tarixidir. Əsasının qoyulmasının. Bu da bir standart və yubiley rəqəm hesab oluna bilər. 1750-ci ildə əsası qoyulmuş bir şəhərin yeri gəlmişkən qeyd edeyim. 20 il bundan əvvəl 2000-ci ildə mən Şuşanın 250-lik yubileyi ilə bağlı ədəb-bədi kompozisiya hazırlamışdıq. Muğam teatrı ilə bir yerdə Arif Qaziyev ilə Allah ömür versin deyirəm, İslam Rızayev Allah rəhmət eləsin. Onlardan bir yerdə və orada əmək keçən bütün bugün Respublikanın xalq artisti olan xeyli sayda orada əməkdaşlar var idi. Onların hamısı iştirak edib orada. İstərdim ki, dövlət səviyyəsində Şuşanın ən azı əsasının qoyulmasının 270 illik yubileyi rəsmi qaydada keçirilsin və buna da dövlət ciddi hazırlıq etsin. Azərbaycan torpaqları itməməli idi. İtməyə bilərdi, yox, itməməli idi. Və bu bizim məsuliyyətsizliyimiz idi Azərbaycan olaraq. Mən heç kimi ayırmıram burada iqtidarı, müxalifəti filan. Suçu müəyyən edəcək tarix. Siyasi suçu müəyyən edəcək tarix, siyasi suçu müəyyən edəcək araşdırmaçılar, cinayət əməlini müəyyən edəcək məhkəmələr. Amma hakimiyyətdə kim olub, müxalifətdə kim olub, ictimai statusu kim olub, döyüşən kim olub, döyüşməyən kim olub, hər kəsin Azərbaycan torpaqlarının işğalı ilə bağlı bir suçu var. Hər kəsin bir günahı var, heç kim bu günahdan xali deyil, heç kim üzündən çıxmış, arqaşıq deyil. Nazir olubsa nazir kimi günahı var, vətəndaş olubsa vətəndaş kimi günahı var, döyüşçü olubsa döyüşçü kimi, döyüşməyibsə evində olubsa döyüşmədiyi adam kimi suçu var və biz bu günahımızı yumalıyıq tarix qarşısında. Biz bunu sadəcə elə Oldu'da keçdi, Göyçay, İrəvan, Zəngəzur, Borçalı, Dərbənd, Güney Azərbaycan kimi üzərindən keçməməliyik. Keçməyəcəyik də, bunu hər kəs bilsin. Nə olmağından asılı olmayaraq, necə olmağından asılı olmayaraq, nə qədər canımızda can var. Bu durğunluq dönəmində, danışıqların getdiyi bir mərhələdə, hakimiyyətlərin və yaxud da indiki hakimiyyətin fərqli istiqamətdə yanaşmasından asılı olmayaraq bu torpağın bir qarşını kimsəyə verməyə qoymayacaq və o torpaqlar işğaldan azad olunacaq. Qeyd etdiniz ki, 28 il öncə əslində etməməliydi. Mən də bununla razıyam. Amma fakt budur ki, biz 28 il Şuşasızıq və mən istəyərdim sizə bir həm də Qarabağ qazisi kimi sual verəm. Yəni, orada vuruşmuş, yəni 92-ci ildə universitetdən birbaşa könüllü olaraq cəhbiyyə gedənlərdən biri olmuşsunuz. Mən istəyərdim ki, həm də siyasətçi kimi, yəni 28 il ərzində mövcud hakimiyyətin təkcə Şuşanı deyil, Qarabağı qaytarmaq uğrunda çabalarını tez şəklində necə dəyərləndirərdiniz? Mən çaba görmürəm. Böyük bir çaba yoxdur ortada. Bütün çabaların hamısı, hakimiyyət çox istər ki, Qarabağı qaytarsın. Hər bir adam istəyər, hər bir Azərbaycanlı istəyər. Ən azı milli vətənpərvərlik hissindən kənar da hətta yanaşsam belə, hakimiyyətləri qorumaq üçün, xalqın gözündə etimad mühitini qaldırmaq üçün çox istəyər alsın, hətta vətənpərvərliyi qoyuram qalara. Lakin təkcə bunu istəmək azdır. Bunun üçün daxili, xarici siyasət, diplomatik bazanın hazırlanması əsas şərtlərdən biridir. Hakimiyyət bunun üçün heç bir şey edə bilməyib bu keçən illər ərzində və ciddi şəkildə sistemli bütün siyasətini Qarabağı işğaldan azad etməyə yönəlik konsepsiya halında qura bilməyib. Azərbaycan iqtidarı bir konsepsiya qurub, neft pulları gələcək, iqtisadiyyat necə idarə olunacaq, hətta sosial cəhətdən əhalini necə təmin edəcək. Amma Qarabağ qaytarmaqla bağlı strateji plan olmayıb. Hakimiyyətin yoxdur, dünəndə bunu çox məsuliyyətlə deyirəm. Olmuş olsaydı, təklifləri ATƏT-dən gözləməzdi, təklifləri danışıqlar aparan tərəfləri Minsk qruplarının ayrı-ayrı dönəmlərdə verdiyi təkliflər əsasında yox. Özünün bəlli bildiyi bir konsepsiya əsasında diplomatik sahədə sistemli bir iş, iqtisadi sahədə
hərbi sahədə sistemli bir iş, psixoloji sahədə sistemli bir iş və ölkə daxilində sistemli bir iş və bu işin hamısının yekunu kimi Qarabağ torpaqları işğaldan azad olunmalıdır və heç kim mürəkkəb bir konfigurasiya qurmasın ki, xaric belə yetdi, Rusiya belə edir, İran belə edir, beynəlxalq güclər belədir, bizə belə ultimatumlar verirlər, bunu edərlər və s. Hər şey edə bilərlər, etməyəndəsən. Edəndən sonra olsa-olsa təəssüf bəyanatı verə bilərlər. Olsa-olsa dövlətə ən azı hər hansı bir halda planından və yaxud da işğaldan azad etdiyi torpaqlardan danışıqların yeni mərhələsinin başlaması üçün istifadə edərlər. Biz elə bir durumdayıq ki, torpaqlarımız işğaldan azad olunacağı təqdirdə hərbi yolundan, güc yoluyla, müharibə ilə bizə kimsənin deyə biləcəyi bir şey yoxdur. Niyə bunu etdiniz? Çünki bu bizim torpaqlarda Birləşmiş Millətlər Təşkilatının bununla bağlı qətnamələri var. Hamı bilir ki, 2 Mart 92-ci ildə Azərbaycan bu əraziləri çərçivəsində BMT-nin üzvü olub və s. Siz illərdə, yəni 3 dönəm deputat olmuşsunuz və Azərbaycan toplumu da izləyib ki, siz dəfələrlə Qarabağla bağlı mövqe sərgiləmişsiniz. Son günlər hətta belə bir müzakirə də oldu ki, parlament niyə susub Qarabağ müqabilində? Əslində, son 2 ildə ümumiyyətlə Azərbaycan diplomatiyası susub. Qarabağla bağlı hər hansı bir irəliyə addım atılmadığının şahidiyik. Yəqin siz də buna razı olarsınız. 2016-cı ilin aprel döyüşlərindən sonra Azərbaycan ritorikasında və addımlarında geriyə çəkilməyə başladı. Geriyə çəkilməyə başladı, çünki nəticələr və yaxud da gözlənilən addımlar görünür ki, həm beynəlxalq aləm, həm daxildə qanə edici və gözlənilən addımlar olmadı. Daha böyük şeylər gözlənilirdi 16-cı ilin aprel hadisələrində, daha böyük qələbələr gözlənilirdi, daha böyük əraziləri işğaldan azad etmək gözlənilirdi, görünür. Bunlar gerçəkləşmədi, görünür. Müharibənin ilk 2 günündə böyük hissəsi olmadı, bunu hər kəs bilir. Sonraki günlərdə bu müharibədə belə bir şeydir ki, burada gərək zamandan doğru dürüst istifadə edəsən. Bugün Azərbaycan hökuməti, mən pandemiya dövrünü qırağa qoyuram, çünki pandemiya dövrü biraz fərqli dövrdür. Amma ona qədər və hətta ondan sonra da Qarabağ istiqamətində ciddi bir addım atmaq barədə suskun mövqeyi nümayiş etdirir. Sanki bugün qarşısına belə bir məsələ qoyub ki, mövcud vəziyyəti konservləşdirək, davam etdirmək, ən azı hansısa bir vəziyyəti gözləmək. O vəziyyət də nədir? Dəqiq aydın deyil. Nə diplomatik korpusa, nə Xarici İşlər Nazirliyinə, nə tövlükdə hökumətə, hakimiyyətə. Ona görə gözləmə mövqeyidir və mən yenə deyirəm, illər keçəcək, yenə də bu hakimiyyət və mövcud yanaşmalar olacaqsa, Ermənistan-Azərbaycan konfliktinin həlli istiqamətində ciddi addımlar atılmayacaq və torpaqlarımız da işğaldan azad olunacaq. Yəni, İqbal bəy, məntiq bunu deyir ki, yəni sizin dediyinizdən yola çıxaraq bu məntiqə söykənirəm ki, mövcud hakimiyyət belə getsə Qarabağın geri qaytarılması ilə bağlı radikal addımlara getməyəcək. Mövcud hakimiyyətin radikal addımlara getməsi üçün diplomatik bazanı düzgün qurmalı idi, dövlətlərdən asılı məsələləri fərqli şəkildə çözməli idi, ölkə daxili münasibətlər sistemini fərqli çözməli idi. Məsələn, necə? Məsələn, ölkə daxilində əhali ilə, müxalifətlə, tövrükdə sistemlə güvənli bir cəmiyyət yaradılmalı idi, sosial cəhətdən insanların təminatı yerində olmalı idi, siyasi partiyalar, siyasi institutlarla fərqli şəkildə bundan sui-istifadə edəcək xarici qüvvələrin olmasını nəzər olaraq ölkə daxilində elə bir mühit yaradılmalı idi ki, istifadə olunmasını, hərbi sektorda danışmaq istəmirəm, hərbi sektorda fərqli addımlar atmalı idi və s. O cümlədən diplomatik bazanı fərqli şəkildə qurmalı idi. Qorxaq, geri çəkilən, ayrı-ayrı dövlətlərdən asılı olan və s. və s. kimi münasibətlər sistemində yox, Azərbaycan mövqeyini ifadə edən, masa üzərində olan, hər zaman da onda israr edən bir hakimiyyət olmalı idi. Həm də siyasət ortaya qoyularsa, hakimiyyət üçün hansı təhlükə olar, iqtidarın mövcudluğu üçün hansı təhlükə olar, bunlar göz ardına edilməsə də, amma milli mənafədən önə keçməməli idi, milli mənafədən önə keçən bir siyasət aparılmamalıdır. Ona görə bütün bunlar hamısı zaman-zaman buraxılıb. Ya yeni bir konsepsiya, yeni bir doktrina hazırlanmalıdır torpaqların işğaldan azad olunması istiqamətində, ya bu şəkildə davam edəcəyi təqdirdə dəyişən heç bir şey olmayacaq. İqbal bəy, yeni doktriniyə işarə edədiniz. Ümid Partiyası olaraq sizin bununla bağlı konkret ölkənin, bizim işğal olunmuş torpaqların azad olunması ilə bağlı hər hansı bir doktrinanız, hər halda bu siyasət
Hər bir partiyanın bundan bağlı bir konsepsiyası olmalıdır. Sizin bundan bağlı konsepsiyanız yer var. Bizim Azərbaycan münaqişəsinin həlli ilə bağlı konkret uzun illərdir formalaşan, uzun illərdir üzərində işlədiyimiz, danışdığımız, bəzi ştrixlərini dediyimiz nüanslar var. Mən onların heç birini açmaq niyyətində deyiləm, informasiya müharibəsi siyasətində, diplomatik sahədə, hərbi sahədə, psixoloji sahədə, iqtisadi sahədə, münasibətlər, dostlar, düşmənlər siyasətində kimlərin kənarlaşdırılması, kimlərin ən az neytrallaşdırılması istiqamətində hansı addımlar atılacaq, bunları bölüşmək niyyətində deyiləm. Amma bircə şeyi çox rahat, çox açıq və səmimi deyirəm. Bir il ərzində Ermənistan-Azərbaycan münaqişəsi həll olunmazsa Azərbaycanın ərazi bütövlüyü və suverenliyi çərçivəsində dövlət sərhədlərimiz bağlanmazsa ümid iqtidarı hakimiyyətdən dərhal edər düşünmədən və biz inanırıq ki, ən maksimal müddət deyirik, biz həmin müddətdə torpaqlarımızı qəti şəkildə öz suverenliyimizi, hüquqlarımızı bərpa edə biləcək bir hala gətirəcək və Azərbaycan dövlət sərhədləri bağlanacaq. Biraz detallı olar mı? Yox. İstəməzdim, o istəyirəm. Yəni, biz Azərbaycanın hər bir nöqtəsində, Zəngilanın ən ucqar nöqtəsindən, Nüvədiyə bitişik nöqtəsindən tutmuş, ta Qazaxa qədər bütün sahələrdə Azərbaycan sərhəd qoşunları dayanacaq, Azərbaycanın bayrağı dalğalanacaq və Azərbaycanda suveren hüquqlar, dövlətin suveren hüquqları hər bir əraziyə işğal olunacaq. Ermənilərlə münasibətlər fərqli istiqamətdə təklif olunacaq. Azərbaycan ərazi bütövlüyünü qəbul edən, onun vətəndaşı olmaq istəyənlər seçimi edəcəklər və cinayət törətməyiblərsə, bu hərbi cinayətlərdə xüsusi qəddarlıqları ilə və yaxud da cinayətlərlə seçilməyiblərsə, onlara bu müamilə tətbiq olunacaq. Cinayət törədənlər cinayət məsuliyyətinə cəlb olunacaq bu məsələdə, bu bir mənalı. Çünki bu elə bir tarixi faktdır ki, onun təsdiqləşdirilməsi necə olacaq? Çox rahatdır. Yəni, həmin insanların hamısının, əgər sən bir torpaq üzərində hüququnu bərpa edirsənsə, suverenliyini bərpa edirsənsə, sən onun bütün məlumatlarının hamısına da daxil olma imkanları əldə edirsən, kimlər hansı dönəmdə, hansı məsələlərlə məşğul olurlar. Azərbaycanı sevməyən, Azərbaycanın ərazi bütövlüyünü qəbul etməyən, suverenliyini qəbul etməyən onun vətəndaşı ola bilməz. İqbal bəy, təxminən 10 il, bəlkə 10 ildən artıq bir müddət ərzində Azərbaycanda bu məsələnin diplomatik yolla həllinə ümidlər daha çox idi. Yəni, o cümlədən mən xatırlayıram ki, sizin də partiya olaraq, bir millət vəkili olaraq Cənubi Qafqaz evinin yaradılması ilə bağlı müəyyən təklifləriniz var idi. Bugün o aktuallığını qoruyur mu? Əlbəttə. Hər bir müharibənin sonu sübdür. Biz ermənilərlə dost olmağa məhkum deyilik. Amma qonşu olmağa məhkum və o qonşuluqda yaxşı qonşuluq olmağa sökənməlidir. Problemlərimizi həll edəcəyik, torpaqlarımızı işğaldan azad edəcəyik, hər kəsin haqqı verilən bir dövlət qurulacaq və biz yenə də Cənubi Qafqazda sülhün, əmin-amanlığı, yaxın qonşuluq siyasətinin bərqərar olmasında maraqlı olan tərəf kimi bütün planlarımızı Cənubi Qafqaz Birliyi ideyasını da, onun ortaq dəyərlərini də, ortaq idarə olunmasını da, ortaq strukturlarını da, hər şey yenə də bizim gündəmimizdədir və biz yenə deyirik, biz sonsuz müharibə və yaxud da sonsuz döyüş, sonsuz düşmənçilik prinsipindən. Hər halda ortada Yugoslaviya təcrübəsi var, yəni Bosniya, Serbiya təcrübəsi var. Biz əvvəlcə düşmənçiliyi yaradan səbəb aradan qaldıracaq. Düşmənçiliyi yaradan səbəb nədir? Bizim torpaqlarımız uğrunda bir qrup separatçının və sonra da bir dövlətin ilhaq siyasəti. Bu aradan qalxandan sonra düşmənçilik üçün əsas qalmayacaq. İndi burada yəqin sual doğurar, yəqin izləyicilərim üçün də sual doğura bilər ki, o problemin həllini siz məhz diplomatik ya hərbi yolla düşünürsünüz? Siyasətçinin, hakimiyyətdə olanın vəzifəsi hansı yolla düşündüyünü izah etmək deyil, məsələni həll etməkdir. Əsas məsələni həll etməkdir. Biz nə diplomatiyadan imtina etmirik, nə də müharibədən imtina etmirik. Və diplomatiyanın problemin həlli istiqamətində gətirə biləcəyi bir yerlər, hərbin gətirə biləcəyi bir yerlər. Heç kim bunu nə tək diplomatiyayla, nə də tək hərbinlə həll edə bilməz. Bu mümkün deyil. Hərbin də rolu var, o konfliktin həllində diplomatiyanın da yeri var. Aydındır. Kim Ermənistan tarixin hansı dönəmində nəyi seçəcək? Onun seçimi. Yəni... Bizim seçimimiz torpaqları işğaldan azad etməkdir. Biz torpaqlarımızı işğaldan azad edəcəyik. Hərblə mi, diplomatiya ilə mi, qarşı tərəfin davranışlarından çıxmaz olacaq. O artıq iqtidarımız siyasi olacaq, yəni təbii ki. Mən belə başa düşdüm ki, bu sualın cavabını yəqin ki, hakimiyyətə gələndən sonra, yəni bir siyasətçi olaraq belə deyə bilərsiniz.
Bir de belə bir məsələ ortaya gəlib. Son illərdəki bayaq sualı təkrar etmək istəmirəm. Son 2 ildə Qarabağla bağlı, qeyd etdiyiniz kimi 2016-cı ilin aprelindən üzvəri, Qarabağla bağlı həm hakimiyyətdə susqunluq, cəmiyyətdə də bir apatiyaya səbəb olub və keçən ildən başlayaraq, özəlliklə 2018-ci ilin payızından başlayaraq, cəmiyyətdə bir Qarabağa doğru bir axın, sanki bir torpaqların azad olunması ilə bağlı bir vətəndaş etirazları yarandı. Böyük bir mitinqdə keçirildi, siz də orada iştirak etdiniz. Amma son dönəmdə həmin mitinqlərə də belə icazə vermədilər. Hakimiyyət Qarabağı unutturmağa çalışır mı sizcə? Qarabağı unutturmağa çalışmır. Hakimiyyət bütün vəzirlərlə hakimiyyətini qorumağa çalışır. Nə mani ola bilərsə, nə kütləvilik gətirə bilərsə, nə ona etiraz təşkil edib, onun hakimiyyətini zəiflədə bilərsə, onun qarşısını alır. Zəiflədə biləcək amillərdən biri də işğaldan azad olmayan torpaqların işğaldan azad edilməsi uğrunda xalqın yekdil mövqeyinin ortaya qoyulması və onu tələb etməsi. Ona görə də qadağalar bütün sferalarda olduğu kimi bu sferalarda da tətbiq olunur. Sabah başqa bir amil mani olacaq, ona da qadağa qoyacaqlar. Biz vətəndaş aktivliyi, Qarabağın daha çox tələb olunması və s. kimi məsələlərə bir aspektdən yanaşmalıyıq. Nəhayət ki, Azərbaycan cəmiyyəti harada qırılıb, harada sınıb, harada əzilib, harada əyilib, harada diz çöküb, onu tapa bilib o Qarabağ. Və oradan da Azərbaycan cəmiyyəti ayağa qalxacaq. Oradan da cəmiyyət dikələcək, qəddini, qamətini düzəldib. Tam qürurlu, şəxsiyyətli vətəndaş kimi digər problemlərin həllinə səfərbər ola biləcək. Təbii ki, biz Şuşanın işğal günündə Nikibin danışmamız cəmiyyətə də təbii ki, bir optimizm bəxş edir. Amma bir də faktlar var ortada. Artıq bir neçə gündür ki, Azərbaycan mətbuatında olduqca hamımız, yəni cəmiyyəti narahat edən bir faktın üzərində müzakirələr gedir. Xudafərin körpüsü üzərində İrandan körpü çəkilib, 2016-cı ildə Azərbaycanın iqtisadiyyat, o vaxtki iqtisadiyyat naziri imzalayıb. Biz İran tərəfinə deyirik ki, sən Dağlıq Qarabağ separatçılarına yardım edirsən, faktiki olaraq körpünü İranla Azərbaycan tərəfi salıb kimi belə bir faktlar var. Yəni, İran tərəfi bunu artıq belə deyə ifşa elədi, yəni dırnaq içində də olsa. Və bu cəmiyyətdə haqlı olaraq etirazlara səbəb oldu. Hətta hakimiyyəti xəyanətdə belə ittihamlandıranlar var cəmiyyətdə. Mən istəyərdim bir siyasətçi kimi bununla bağlı sizin mövqeyiniz nədir konkret olaraq? İlk onu deyim ki, heç bir Azərbaycan hakimiyyəti Azərbaycanın yuridiksiyasında olmayan və bugün de facto işğalda oldu və bizim yuridiksiyamızda deyil, biz ora müdaxilə edə bilmirik və həm də təhsil etmə imkanları olmayan ərazidə hər hansı bir proyektin gerçəkləşməsi üçün İstənilən müqaviləyə imza atması siyasi, hüquqi cəhətdən yol verilməsidir. Bu müqaviləyə imza atılıb Azərbaycan tərəfi bunu təsdiqləməlidir və ya təkzib etməlidir. İran tərəfi hələlik təsdiqləyir, Azərbaycan tərəfi dərhal mövqeyini ifadə etməlidir. Belə bir sənəd varsa, dərhal Milli Məclis onun ratifikasiyasını dayandırmalıdır, ləğv etməlidir, əgər varsa və hazırlayıb ortaya qoyanlar cəzasını almalıdır. Necə ola bilər ki, Azərbaycanın bir ərazisi bizim nəzarət etmək imkanımız yoxdur. Bizim o yerdən istifadə etmək imkanımız yoxdur. Siz su hövzələrinin qorunması və körpünün əlaqə körpülərinin salınması üçün sənəd imzalayırsınız. Niyə? Nədən ötürü? Və dübarə orada o rezervin tikilməsi istiqamətində Zəngilanın ona yaxın kəndi su altında qalır. Bəli. Hətta nədən? O kəndlərə dönüş olsa belə nə olar? Dönüş olsa belə mümkün deyil. Kim verib bu səlahiyyəti və kimə verib bu səlahiyyəti? Kim bu səlahiyyətlər çərçivəsində bundan istifadə edib də belə bir sənəd imzalayıb? Dərhal Azərbaycan iqtidarı tərəfindən İranın verdiyi açıqlamalara cavab verib. Xələf-xələfov ondan bağlı izah verib, amma izah əsaslandırmayıb. Mən izahına rast gəlməmişəm. Üzrü günahından betər izahatlar verməsinlər. Desinlər ki, biz bunu niyə etmişik, nədən ötürü etmişik? Ediblərsə də dərhal Azərbaycan parlamentində orada olan millət vəkilləri məsuliyyətini dərk etməlidir. Məsələ qaldırmalıdır. O ratifikasiya olunubsa, ratifikasiyası geri oxunmalıdır, ləğv olunmalıdır. İqbal bəy, ratifikasiya olunmasa orada tikinti apara bilərlər? Bilmirəm, mən dəqiq bilmirəm. Ola bilər ki, aparılsın, ratifikasiya olunmamış da belə şeylər olur bəzən. Ratifikasiya olunmamış da başlayır sonra. Dayandırılmalıdır. İstənilən halda iş dayandırılmalıdır və İran tərəfinə də səslənirəm. O cümlədən Güneydə yaşayan 40 milyon soydaşımıza səslənirəm. 35 milyonluq soydaşımıza səslənir. İqtidarlar bugün var, sabah yoxdur. Amma bugün Azərbaycan torpaqları işğaldadır və sizin də yaşadığınız. Bizim Cəbrayil əlimiz çatmır bugün. Ya zəlzələdən, ya vəlvələdən.
Ben... Sizin ise o arazide, tikinti giden araziye eliniz çatır ve ora sizin yanınızda. Bu tikintinin dayandırılma istikametinde kömek edin. Çünkü gün geleceği onsuz da Azerbaycan birleşecek. Bugün orada itirdiğimiz, bütün Azerbaycan'dan itirdiğimiz torpaqlardır. Her halde o kadar absurd seslenir ki, yani bu körpünün tükilmesi ve Azerbaycan tarafının buna, sizce neye göre buna razılık verebilir? Faktik olarak o körpü işgal olunmuş torpaqlara gedir. Mən bir şey bilirim. Niye razılık vereyim, neden ötürü zaten ben tapmaca tapmağa meyilli de değilim ve iktidarın da bu əməlinin neden ötürü olduğunu fantaziyalarından düzüb koşmağa meyilli deyim. Bu olunubsa bu xəyanətdir. Bilmem onu. Azerbaycan torpaqları senin nəzarətin altında değil ve sen orada körpü çektirsin. Sen de bilirsin ki İran həmişe bu separatçıların yanında olur. İran həmişe bunların əlaqe saxlayıb ve İran həmişe bunları dəstəkləyib. Çox maraldır. Son günler bu koronavirusla bağlı Dağlıq Qarabağ ərazisinə gedən İran tırları ilə bağlı, yəni üç maşınlar gördünüz. Gördünüz ki, hətta Azərbaycandakı İran diplomatik korpusu da bunu təksib etdi ki, ora deyil, amma fakt olaraq o da çəkən də fakt olaraq göstərirdi ki, bu İrandan bura koronavirus daxil olub. Yəni bir tənqidi yanaşması var idi. Amma aşağı yuxarı təksib olunub İranın Dağlıq Qarabağ yardımları, amma bu dəfə təksib etmədilər. Yəni burada artıq məsuliyyət qaldı Azərbaycan tərəfinin. Azərbaycan tərəfi aydınlıq gətirməlidir. Aydınlıq gətirib səhvini düzəltməlidir. Belə bir addım atdıqsa o səhv düzəldilməlidir dərhal. Azərbaycan parlament tərəfindən, Azərbaycan Xarici İşlər Nazirliyi tərəfindən, Azərbaycan İqtisadiyyat Nazirliyi tərəfindən bu səhv dərhal aradan qaldırılmalıdır. Dərhal aradan qaldırılmalıdır. Belə yanlışlıq deyil bu. Aydın. Bu yanlışlıq bunun arxasında yanlışlıq dayanmır. Məqsədli bir şey dayanır. Kimlər edib onu məqsədli? Cavab deyil. Adamlar məsuliyyətə cəlb olunmalıdır və elan olunmalıdır ki, mən niyə mənim nəzarət edə bilmədiyim əraziyə və həm də separatçı rejimə dəstək verən, həm də əlaqələrini onunla Azərbaycanın kim bilmir ki, güneydən nə qədər kadrlar çəkilib göndərilib, işğal olunmuş Azərbaycan torpaqlarının sökülmüş materiallarının, tikinti materiallarının İran daşınmasını. Biz görməmişik mi bunları? Biz bunların hamısını görmüşük. İndi həmin yerdə İrana xidmət edən və həm də Cəbrailin Xudafərin ərazisindən keçərək əlaqə yaradılması kimə və nəyə xidmət edir? Niyə? İqbal bəy, koronavirus bu pandemiyası dünyanın cəngini alıb, bunu hər kəs görür, yəni bunu yaşayırıq. Bir də bizim üçün torpaqlarının 20% təxminən işğalda olan bir toplum üçün bir də koronavirusun Qarabağı unutdurması fikri cəmiyyətdə dolaşır ki, bəlkə koronavirus zaman olarak çok uzandı. Bu bize Qarabağı unuttura bilir. İstəyir əlləri uzansın. İstəyir bu pandemiye 100 yıl uzansın. Bu dövlətin mövcudluğu, bu dövlətin yaşaması Qarabağdan asılıdır. Herkes yeni formalaşan nəsildə, gələn nəsildə, siyasetçisi də siyasetçisi olmayanda bir şey bilmeli. Bu dövlətə sahib olmaq istəyirlərsə Qarabağsız mümkün deyil. Mümkün deyil. Kimin nə deməyindən asılı olmayır. Bugün Qarabağı itirən və onunla razılaşan, bugün Qarabağın işğalı ilə, İrağı ilə razılaşan Sabah Azərbaycanın başqa bölgələrinin itəcəyini heç belə düşünmədən indidən dərk etsin. Ona görə də unutturmaq anlayışını kimsə olmaz. Bizim canımızda can var nə qədər unutturmağa qoymayacaq. Və yenə deyirəm, bu bir müvəqqəti dövr. Nəhayət Azərbaycanda ya bu hakimiyyətdən, ya hakimiyyət etməyəcəksə, dəyişdiriləcək növbəti hakimiyyətdən bu torpağın alınması üçün qət addımlar atılması tələb olunacaq. İqbal bəy, çox təşəkkür edirəm. Amma bir sual verməsəm, bu verilişi bitirməyi necə deyərlər, vicdanım qəbul eləmir. Son zamanlar erməni dairələri, xüsusilə mediasında bəzi siyasətçilərinin Azərbaycanın digər əraziləri ilə bağlı da iddiaları olub. Sizcə bu Azərbaycan tərəfinin son bir neçə ildə özəlliklə bayaq qeyd etdiniz 2016-cı ildəki o fiyaskomuzdan sonra, mən bunu fiyasko adlandırıram, sonrakı durumunu ermənilər elə dəyərləndirirlər, ya biraz da həyatsızlaşıblar, belə düşünə bilərsiniz. Bu təbliğat müharibəsi davam edir, biz də İravana da iddia edirik, Göyçəyə də iddia edirik, Zəngəzura da, Zəngibasına da iddia edirik. Bizim iddiamız haqlıdır, onlar isə işğal etdikləri torpaqların bəraətini dünyada və təbliğatda bəraətini qazanmaq üçün daha artıq bölgələrə iddia edirlər ki, o bölgələrlə razılaşsın. Çünki qorxudulmuş, işğala məruz qalmış bir toplum, bir dövlət, bir cəmiyyət var. Təşəkkürlər İqbal bəy. İnşallah Şuşalı Azərbaycan diləyi ilə bugünkü verilişimizi
sona çatdırırıq. Təkcə Şuşalı deyil, bütün Qarabağlı, yəni işğal olmuş bütün torpaqlarımızın azadlığı diləyi ilə daha bir verilişimizin sonuna gəlib çatdıq. Verilişimizin qonağı Ümid Partiyasının sədri İqbal Ağazadə idi.